Plasentaya malik olan, lakin suda çoxalan canlı hansıdır? Nəzərə almaq lazımdır ki, verilən variantlarda plasentaya malik olan su iti və kaşalotdur. Və bu iki canlı arasında əsas fərq ondan ibarətdir ki, kaşalot çoxalmaq üçün sudan çıxmır, su iti isə çoxalmaq üçün sudan çıxır. Deməli, düzgün cavab B variantı oldu, kaşalot. Yerdə qalan canlılarda isə biz, deməli, plasentaya rast gəlmirik.